Salam. İkinci zona üzrə buraxılış imtahanına düşən sualların izahatını verirəm. Başlayıram 27-ci sualdan. Hansı sadə cümlədir? Bildiyimiz kimi bir qrammatik əsasdan ibarət olan cümlələr sadə cümlələrdir. Gəlin cümlələri bir-bir oxuyaq. Külək getdikcə güclənir, yağış dayanmadan yağırdı. Güclənir. Nə güclənir? Külək. Yağırdı. Nə yağırdı? Yağış. B variantını saxlayıram. Soruşdum. Deməli, soruşdum cümləsində mübtəda buraxılsa da, şəxsə görə mən onu bərpa edə bilirəm. Mən soruşdum, cavab vermədi. Kim? O. 2 mübtəda, 2 xəbər, mürəkkəb cümlədir. Ətrafa baxdım. Baxdım. Kim? Mən. Görünmürdü. Kim? Heç kəs. 2 mübtəda, 2 xəbər, mürəkkəb cümlədir. Külək güclənir. Güclənir. Nə güclənir? Külək. Limandakı gəmilər yırğalanırdı. Yırğalanırdı. Nə? Gəmilər. 2 mübtəda, 2 xəbər. Gəlin B variantını oxuyaq. Gülnar həyəti süpürdü, samavara od saldı. Süpürdü kim süpürdü? Gülnar süpürdü. Samavara od saldı. Kim saldı? Gülnar. Deməli, 2 xəbərli, həmcins xəbərli sadə cümlədir. Bütün bu işləri görən Gülnardır. Bir mübtədaya aiddir 2 xəbərlər. Düzgün cavab B variantıdır. 28-ci sual. Fonetik xüsusiyyətləri nəzərə alaraq nöqtələrin yerinə uyğun gələn sözləri müəyyən etmək lazımdır. Yazılışı da dəyişi fərqlənmir. Kimyəvi sözdür, sırağa gün sözüdür. Aşağıdakı variantlardan məşhur sözü fərqlənəcək, vərəq sözü qaynan oxunacaq, təbrik sözü yumşaq x ilə, xəttat sözü t-dıya keçəcək. Burada lisenziya sözü olmalıdır. Sətirdən sətrə keçirmək olmur dua sözünü. Yazılışı ilə dəyişi fərqlənir. Tüfəng, incik. Bizim variantımızda isə ötkəm sözü. Düzgün cavab D variantı. Verilən nümunədə hansı durğu işarələri buraxılmışdır? Kainatın yaranması, burada bir sadalama var, vergül olacaq. Quruluşu, yenə sadalama vergül, inkişafı və təkamülün tədqiqi, təkcə astronomiyanın deyil, vergül, bütün təbiət elmlərinin əsas problemidir. Neçə vergül oldu? 3 vergül. Düzgün cavab B variantı.